Zabrat qəsəbəsində kupçalı ev olmur, hamısı bələdiyyə sənədi ilə olur. Deyən müştərilərimin nəzərinə çatdırıram ki, Zabratın mərkəzində sizə həm evin, həm də torpağın kupçası olan belə bir gözəl həyət evi təqdim eləyəcəm. Amma uzağı bir həftə sonra gəlsəniz, evlərimizin heç biri satışda qalmır. Bir mərhələdə 4 dənə ev idi. İkisi hazır olmamış, artıq satılıb. Hazırda 2 dənəsi qalıb satışda. Biri 4 otaqlıdır, digəri isə 3 otaqlıdır. Hər ikisinin də ayrı-ayrılıqda indi videosunu çəkib sizin üçün paylaşım eləyəcəm. Videomuzu sona qədər izləyin. Evin bütün məlumatları videomuzun daxilində qeyd olunur. Kanalıma abunə olmağı, videolarımı da bəyənməyi unutmayın. Əgər sizin də satışda olan hər hansı bir mülkünüz varsa bizimlə əlaqə saxlayın. Mülkünüzün satışına tez bir zamanda köməklik göstəririk. Keçək evimizin məlumatına. Yerləşmə yeri Zabrat qəsəbəsi 71 saylı orta məktəbin tam yaxınlığı 148 saylı marşrut yolunun üzərində yerləşir. Yola, məktəbə, bağçaya, hər yerə piyada gedib gələ bilirsiniz və evin məhəlləsi hündür məhəllədir, su yığıntısı olmayan məhəllədir. Mərkəzi kanalizasiya sisteminə qədər hamısı var. Evin hər tərəfi yaşayış olan yerdir. 3 sotun içində yerdən 9-10 daş kürsüdə tikilib. Padvalına girişi var, çardağına girişi var. Evin heç bir zabora bitişiyi yoxdur. Sağ tərəfi birbaşa məhəllə idi. Sol tərəfdən də zabordan geniş məsafəsi saxlanılaraq tikilib. İndi isə keçək evimizin daxilinə. Dəhliz sistemli evdir. 3 otaqlıdır. 100 kvadratdan çox ümumi sahəsidir. Hər bir tərəfi də yaşayış olan sahələrdir. Evin tikintisi zamanı yüksək və keyfiyyətli materiallardan istifadə olunub. Dəhlizə daxil olduqda solda gəlir evin mətbəxi. Mətbəximizdə yerdə də gördüyünüz kimi kafel hissə var. Mebelin arasında olan kafel hissə də vurulub. Kombi xətti çəkilib. Ev dairəvi qoşa daşla tikilib. Hər şəraiti var. Qiyməti isə 100 min manatdan satışa çıxıb. Təbii ki, real alıcılar olsa, qiymətdə də gözəl bir endirim olunacaq evin sahibi tərəfindən. Əziz müştərilərim, əlavə nə suallarınız olsa, buyurub zəng edərək məlumat ala bilərsiniz. Bu da sonuncu yataq otağı. Və bu da qonaq otağımız. Paket kupça, mərkəzi kanalizasiya, qiymət də 100 min manat. Real alıcılara da gözəl bir endirim mümkündür ev sahibi tərəfindən. İzlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.